Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bugün koronavirüsün mutasiyası prosesi devam edir. Virüsün yoluxuculuq indeksi yüksek olsa da, onun ağırlaştırıcılık ve öldürücülük kabiliyeti xeyli aşağıdır. Əslində yoluxmanın yüksek olması təbi haldır. Çünkü virus adaptasiya edərək haradasa özünə yaşamağa yer axtarır. Belə olan halda insan hüceyrəsi hədəf olur. Biqaz xəbər verir ki, bu sözleri Bakı Veysə açıqlamasında tibb elmləri doktoru Profesör Adil Qeybulla bildirib. Onun sözlərinə görə sentyabr ayında yoluxanların sayında artım ola bilər. Bu təbii prosesdir. Pandemiyanın sonuna doğru zaten belə olur. Hesab edirəm ki, karantin tədbirləri ciddi şəkildə sərtləşdirilməməlidir. Ölkə iqtisadiyyatının nəzərə alaraq sərt karantin tədbirlərinə lüzum yoxdur. Düşünürəm ki, dövlət qurumları bunu nəzərə alacaqlar. Lakin müəyyən tədbirlərin görülməsi mümkündür. Kütləvi tədbirlərə say məhdudiyyəti və qapalı məkanlarda maska taxılması karantin qaydalarının gözlənilməsini misal göstərmək olar. Uşaqların sinif otaqlarına, həmçinin vətəndaşların bütün qapalı məkanlara maska ilə daxil olmaları kimi tədbirlər də görülə bilər.